Milli Məclisdə əmək pensiyaları haqqında qanuna edilən dəyişikliklər zamanı komitə müzakirələrinə çıxışımda pensiyaların indeksasiya sisteminin təkmilləşdirilməsi üçün təkliflərimi təqdim edib. Belə ki, hazırda indeksləşmədə iki göstəricidən istifadə edilir. Bunu Millət Vəkili Vüqar Bayramov qeyd edib. İqtisadçı alim bildirib ki, pensiya məbləği əvvəlki ildə orta aylıq nominal əmək haqqında artım tempinə pensiya kapitalı isə inflyasiya göstəricisinə indeksasiya olunur. Etiraf etmək lazımdır ki, pensiyaların orta aylıq əmək haqqındakı artım tempinə indeksasiyası son 2 ildə pensiya məbləğlərində əvvəlki qaydalara nisbətən daha yüksək artıma səbəb olmuşdur. Bununla yanaşı pandemiya təsirləri səbəbindən 2021-ci ildə inflyasiya səviyyəsinin orta aylıq əmək haqqı məbləğindəki artımdan çox olacağı gözlənilir. Dövlət Statistika Komitəsinin məlumatına görə isə 2021-ci ilin yanvar-noyabr aylarında istehlak qiymətləri indeksi 2020-ci ilin eyni dövrünə nisbətən 6,2% artıb. Cari ilin noyabr ayında istehlak qiymətləri indeksi ötən ilin noyabr ayına nisbətən 10%-ə yaxın yüksəlib. Bu il orta aylıq əmək haqqının isə 5,6% artacağı gözlənilir. Bu baxımdan əmək pensiyaları indeksasiya edilən zaman hər iki göstəricinin dəyişən vərib olaraq nəzərə alınması məqsədə uyğun olardı. Yəni, əgər orta aylıq əmək haqqıdakı artım inflyasiyadan daha çoxdursa, o zaman maaşı indeksasiya olunsun. Amma əgər inflyasiya göstəricisi əmək haqqı artımlarından daha çoxdursa, o halda pensiyalar qiymət artımlarındakı faizi indeksasiya olunsun. Yəni, indeksasiyanın bu iki göstəricidən ən yüksək faizli nəzərə alınmaqla edilməsi daha uyğun olar. Bayramov hesab edir ki, bu halda əmək pensiyaları indeksasiya nəticəsində daha çox artar və inflyasiya təsirlərini minimumlaşdırar. Onun fikrincə, əmək pensiyalarında indeksasiya artımlarının reallığı və inflyasiya təsirlərinin minimumlaşdırılması baxımından təklif olunan mexanizmin tətbiqi daha məqsədə uyğun olardı.